Salam aleyküm. Qazi Dadaşov Süleyman Əldursunoğludur. Səlyananın Qarasala qəsəbəsindən. İlk növbədə Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Istəyir 1-ci Qarabağ, istəyir aprel döyüşlərində, istəyir 2-ci Qarabağ döyüşlərində. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Allah onların yaxınlarına səbir versin. Hamısı bizim şəhidlərimizdir. İstəyir 1-də, istəyir apreldə. Şəxsən mən bir çonka 6 nəfər yemişim. Qardaşlarımın 4-ünün kusokun quzarında daşımışam. Onda imperiyalar üstümüzə gəlirdi. Söhbətim onda yox, cənab prezident. Belə üzr istəyirəm, bağışın. Sizə sözümü demək istəyirəm ki, yaxında mən canlı danışmışam, sizə müraciət edirəm. Cənab baş prokurora, bütün hamiyə müraciət edirəm ki, mənə qarşı haqsızlıq olur, canlı danışmışam o. 1 saat danışıq, hər yerdə paylaşmışam. Hətta televiziya kanallarına da göndərmişəm. Mən orada deyirəm ki, bax, mən belə şeyləri deyəndən sonra mən bunu eləməli deyirdim. Bax, danışıram ki, mənim haqqım belə olur, beləncə olur, əziyyət verirlər. Məni şər atdılar, siz amnistiya ilə bıraxdınız, məni şər atdılar, zülüm verə-verə, özümü kəsib doğraya-doğraya 7 ay, 8 ay ayrılıq elədim. Tim məntəqəsində psixi dərmanla mənə saxlayırdılar. Çünki mən 1-ci qrupam, 85%'im yoxdur. Bu daxa. Biz özümüzdən çıxanda ani moment olur. Özümüzdən çıxanda ani moment olur. Çıxırıq nəsə bilənsindən, gəyə xəbərdar elə, yəni ki, bizə də nəsə deməsələr, eləməsələr, kimlə işimiz, gücümüz yoxdur. Sakit gəzib fırlanan adamım. Arada indi özümü pis təsir edir. İçki, pivə zat içirəm, 1-2 bakal pivə zat içirəm arada. O da içməyəcəm, baba. Bu da mənim Nazirlər Komitə araşdırdığım, mənim bütün müayinələrimi keçməyimi nəzarət altında aparıblar. Bu da mənim döyüş yoldaşlarımın şahidli ifadəsidir. Çoxdur. Sadəcə olaraq Nazirlər Komitə həqiqət xanım deyir ki, 2-3 dəsi bəs eləyər. Cənab Prezident, Azərbaycan Respublikasında bu şahidli ifadələrdir. Qarabağa atıb qaçanlar, daydasının əlindən qalanlar, o ermənilər, qaçıb gizlənənlər, qazilərimizdən çoxluğu təşkil edir, gözləri bizi götürmür, belə şəhərlər atılır. Heç zad eləməmişəm. İşimi baş müstəntiqdədir, Cənab Prezident. 4 gün mən orada aclıqda qaldım, dedim gözümü çıxardım, atacam koridora. Məcbur eləyib mən hansı kağızlara qol çəkdirirlər. Psixi xəstəyəm, həmən başım gedir, gözümü çıxartmaq istəyirdim, barmağımı soxum. Babama bu daxa kəsmişəm oradan gələndən sonra, yeri sağalıb, ancaq bu elə-belə şeydir. İndi mən oturmuşam evdə, mən erməni qabağından qaçmamışam, Cənab Prezident. Erməni qabağından qaçan oğlan olmamışam, axıra kimi dayanmışam. Döyüş yoldaşlarım şahidli ifadələrim oxusuz biləcəksiniz. Mənə baxılar gəlmişəm, zəmib deyirlər hər 5-ci gün nə məhkəməyə kimi gəlib qol çəkməlisən. Ben dedim cənab prokurora da mən ərizə götürdüm, dedim mən özümü öldürmək istəyirəm, bezirlər. Mən səbirəm, heç zad olmayıb, bir nəfərlə sporlaşmışıq, o da vaxt delirmə, sporlaşmışıq, qutardı getdi. Ay sən beləsən, o da kamerada var. Mənim işimə baş müstəntiq baxır. Mən kağız üz istəyəm bağışdım. Bir ön patlayır. Bir ara gözləyirəm, özümü söymüşəm də. Cənab Prezident, bax, sizə hörmətsizlik olmamaq üçün mən bunlara deyib eləyəcəm də, ona görə. Gözləyirəm, ani bir moment, özümüz söyməyə lazımdır. Sözü biz kəlmə dedik. Erməninin qarşısında axırıncı gülləmizi gizlədib saxlayırdıq ki, əks halda atacaq buradan. İndi Azərbaycandakı şərəfsiz ermənilərə qarşı mənim axırıncı gülləm budur. Bununla doğratdırırlar. Doğradığımı da çəkmişəm, hamısı atmışam. Bütün haqsızlıqları görəcəm. Bu yaşa gelmişəm, mənə evimiz adını vermirlər. Kunada yaşayıram mən. Ana yurdundayım.
Nəyi vermirlər? Qalıq pulunu vermirlər. Nə bursu bu bursu. O qalıq pulu istəyirəm. Məhkəmələrin səhvi var. Mənə vururlar. Heç nədən mən götürüb qolumu zatımı qatlayatdırırlar. Götürsünlər. Özümə kəsdirib doğratdırırlar. Hələ bir daha araşdır. Mən ömür boyu cinayət eləməmişəm. Hamısı mənə şərdir. Baxın görün. Nəyə görə mənə cəza veriblər? Nəyə görə mən? Və nəyə görə mən? Cəza nə veriblər mənə? Mən istəyəndə biz. Heç kimə heç nə eləmirik. Əlimdə lezb ola bilər mən. Babura qoyaram. Axırıncı söhbətin də çəkilişi burada var. Əlimdə lezbə boyozumu kəsmək istəyirəm. Sadəcə olaraq bir də elə spora görə biz mən birinci qrupam. Mən çağırıb o veriblər ki, birinci qrupsun. Axırıncı dəfə 4 dəqiqə həyatıma qalmışım. Boğazım bir dəfə üzmüşüm. Sən anlatmışam hamısını. Baxın 4 dəqiqə qalmış həyatıma. Semaj qan həkimləri qutardı mənə. Əsəbləşdirilər, özümüzdən çıxıb biz heç nə eləmirik. Biri Səsinov Teymur təbəkkür olur. Orada yazılı danışıram bunun hamısını. Qısa danışıram ki, qoy paylaşa bilim, cənab prezident. Üzülü bilim, bir dəqiqə oturmuşam evdə var belənsinəm. Həyat var atasız adı hamısı açıqdır. Hamısı. Gözləyirəm. Polis furaşkası küçədə görən kimi başımı üzürəm. Bütün hər şeyi canlı danışmışam, 100 hissən bağışlıyorum. Çox danışıram, yarım saat, bir saat. Getmir, paylaşılmır. İstəyirəm hamı görsün. Cənab baş prokuror, cənab prezident, bax. Hörmətsizlik kimi çıxmasın. Mənə deyirlər hər 5-ci gün gəlib qol çəkəcəksən. Mən pensiyamı, təqayyətimi ürünü, bax 3000 təqayyət götürmüşdüm, kredit. 600 manatını ödedim. Qardaşım xəstələndi, pulları olsun. İndi qardaşım ili 5-10 gün bundan qabaq çıxdı. Mənə əziyyət verdilər, yox idim burada. Qardaşımı öldürdülər. Öldü, kiçik qardaşım. Mən o müalicəsini etdirdim, hamısını düşürdüm, pullarımı xərclədim. Ödəyə bilmədim, məhkəmə qərar verdim. Neçə ildir məndən 160 manatdan pul çıxırlar. 2400 manat pul qalıb. 600 manatını ödemişdim, daha ödəyə bilmədim. Məhkəmə yoluna tutdular. Hələ də onu bax məndən pul tutur. Mən bütün bunları nəzərə alaraq, mənə polislərin, bu şərəfsiz bizdən çox qazilərimizdən, qəhrəmanlarımızdan, şəhidlərimizdən çoxu səs edən bu şərəfsizlər, Qarabağı atıb qaçanlar, seyir 1-ci Qarabağ döyüşləri, seyir 2-ci, seyir aprel, hamısı şərəfsizlər bizdən çoxu səs edirlər. Belə şeyi nəzərə almaq lazım. Bizi özümüzdən bilə-bilə çıxardırlar. Mənə durub bunu deməsə ki, çıx buradan. Sən mənə o niyə deməsən, ömür boyu deməmişsən sən o sözünü mənə, deyə də bilməmişsən. Nə oldu siz? İraq sizənin məsələsini deyirəm də, mənə elə bir şey sən deyil. Sən mənə o deyə bilməzsən bildir. Çünki ki, mənə nə deyirsən ki onu? Özümdən demək, qurmaq olar. Cənab prezident, çölə çıxıb, addım atmaq olmur. Hamısı öz adamlarıdır. Öz adamlardır, oturmuşam. Bu Sibecidir. Bunu atan kimi üzüb qoyacaq yerə. Üzr istəyirəm, bağışlayın. Cəmi, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cəmi qazilərimizə şəfa versin. Allah cəmi şəhidlərimizin qəbrini nurla dolsun. Danışan Qazi Dadaşov Süleyman Əldusun oğludur. Dərhal ölməyə hazırlaşıram. Bir dəqiqə.